Kreml mayın 1-ci 10 günlüyünün sonuna olan tədbirlər proqramını elə hazırlayıb ki, mümkün qədər çox dövlət və hökumət başçısı Moskvada Vladimir Putinlə görüşəcək. Putinin bəzi həmkarları onu mayın 7-sində, and içmə günü şəxsən təbrik etmək üçün gələcək. Bəziləri isə mayın 8-də Avropa İqtisadi İttifaqının yubiley samitinə qalacaqlar. İnanıram ki, 9 may qələbə gününün şərəfinə təşkil olunacaq tədbirə daha çox qonaq gələcək. Bu sözləri rusiyalı politoloq Vitali Arkov deyib. Hətta Türkiyə prezidenti Erdoğanın mayın 9-da Moskvaya səfər edəcəyi, Putinlə şəxsi görüş keçirəcəyi və Ankaranın Ukrayna münaqişəsinə dair sülh təşəbbüsünün detallarını müzakirə ediləcəyi barədə məlumatlar da var. Erdoğanın məhz buna görə Bidenlə Vaşinqtonda danışıqları təxirə saldığı deyilir. Paşinyanın yalnız mayın 8-də Moskvaya səfərinə gəlincə, təbii ki, istəsəniz burada İrəvanın demarşını görə bilərsiniz. Ancaq səbəb tamamilə banal ola bilər, praktiklik. Hər halda Paşinyan Avrasiya İqtisadi İttifaqının yubiley samitində iştirak edirsə, protokolda onun Putinlə şəxsi görüşü nəzərdə tutulursa, onda Rusiya prezidentinin and içmə mərasimində iştirak etməklə Fransa prezidentinin zərif və həssas ruhunu niyə incitsin? Paşinyanın və İrəvandakı mövcud rejimin digər yüksək rütbəli nümayəndələrinin Rusiyaya qarşı atdığı addımlar nə qədər açıq-aşkar qeyri-dost olsa da, bu heç bir halda Rus və erməni xalqları arasında münasibətlərə təsir göstərməyəcək. Münasibətlər qardaşlıq üzərində olub və belə də qalacaq, o bildirib.